Elvin kədərli təqdim edir. Manat düşdü, dollar qalxdı. Kasıbları pis vəziyyətə saldı. Manat öldü, neft ucuzladı. Qiymət qalxdı, böhran yarandı. Necə olacaq kasıbın halı? Nə sərvəti var, nə də ki malı. Milyonçunun çoxdur varı. Sərf etmir, çoxdur. Parası, pulu. Banklara faiz verənlərin vay halına. Sanki dünya sussayıb kasıb qanına, buraxılıb çox məmurlar öz başına, süni hamı qiymət qoyub malına. Yaxşı olacaq verdilər yalan vədlər, düşdü manat da itdi dəyər, bağlandı ölkədə xeyli iş yerlər, görəsən nə gözlər qarşıda bizi, nələr, nələr. Kasıb onsuz da pis dolanır, çoxu xarici ölkəyə yollanır, dollar qalxdıqca xaos yaranır, çox pis vəziyyət bizi əhatəyə alır. Dünyada vəziyyət çox pisləşib, müharibə, münaqişə yüksəlib, insanlar da dəyişib, çox pisləşib, qiyamət günü doğrudan yetişib, qiyamət günü doğrudan yetişib, qiyamət günü doğrudan yetişib.